Şehidimiz Vatan Muharebesi'nde şehadet omuz almıştı. Baş leytenant Qərəgah rəisi Rami qardaşımız. Allah şəhadətini uzaq etsin. Şimdi bir 28'i danışmışam Ramik'le. Hemen dünen gitti ki bu şehit eli vardı. Bak ora o dedi ki mama 28'i güneydi. Dedi niyete getirirler haberin oldu mu mama? Gerçekten mi var söz dedim. Dedim Ramik anın ölsen Aygül Tekin o cür kaptan bala itirdin. 2 gün geçti ayın 30'uydu sentyabrın. İşte gördüm küreğimin arası yanır. Kızlar dedim ne olur dedim yok küreğimin arası koşur. Eğer eve gidirem. Ramik eğer kız üstüme yugirdi hiç ne yoktu. Yok kız üstüme gelmese ancak bilirim Ramik'de nese var. Üreğime dammıştı hele bu o gün. Geldim darvazadan içeri girende gördüm. Kız kapını açtı. Baktı gayetti. Dedim ana ne olup? Dedi hiç ne? Dedim gülü ne olup? Dedi hiç ne? Kaçtım girdim içeri girdim gördüm. Bacım yüzünü çörüp bu formada divanda. Dedim ana ne olup? Dedi hiç ne? Dedim Simin nese var Ramik'de? Anın olsun ay Ramik. Çok teşekkür ederim. Sen başta komandörlerin olmakla. Kelime sözü vardı hemşe danışanda. O kelmeni işlederdi. Çünkü o kent çok kasıp kendiydi. Onun doğulu boya başa çattıkken oğuzlu kendi çok kasıp kendiydi. Orada çok ailede herbiçi vardı. O herbiçiler ile bir giderdi. Yarım çık kaydardı gelirdi. Ya başa vurabilmezdi. Bu derdim ama sen dua eyle ki ben o mektebi kurtarabilim. 9. sınıfta gitti imtihanı vermeye. Bir de gördüm zengelede. Dedim yoksa Ramik girmişsen mektebe. Dedim ama gelip size haber vereceğim. Dedim ama kabul oldum. O derdim ama ben bu sözü sana veririm. Ele bir üreğine neyse dammıştı Ramik'in. Derdim ben birinci o mektebe ben gireceğim. Ben kurtaracağım. Birinci de ama acıkın gelmesin. Orada şehit ben olacağım. Ramik'in arzusuydu ele. Vətənə bağlılığıydı. Vətənə, millətinə güveni çox idi. Arxalandığı çox idi. Nə bilim, çox bağlıydı vətənlə, bayrağına. Deyirdim ama, mənim bayrağım ağa qarıya yox. Mənim tabutum da 3 rəngli bayrağa sarılıb gələcək. Bunu mən bir vətəndaş kimi, bir afser kimi, nə bilim, bir vətənimin oğlu kimi mən bu haqqı İstəyirəm ki, bax bu bayrağı, mən 3 rəngli bayrağı. Ona görə də mən bu sözü həmişə yerdəm. Hər yerdə bayraq üstündə mənim sözüm olur. Həmişə yalvarıram. Kimin qapısına gedirəmsə, hansı yolda keçirəmsə, bayrağa böyük hörmətim var. Bu mənə Ramikdən gəlir. Bayraqlarımızın qədrini bilin. Küçələrdə astığınız müharibə vaxtı olan bayraqların indi rəngisi olubsa, cırılıbsa, onlar yenisi ilə əvəz eləyin. Mən xalqımıza nə deyərdim? Valla bax deyərdim ki, yolda mı, plakatın üstündə mi, ya bir yol keçəndə mi? Mən həmişə bir iş yerim var. Orada mən o plakanın üstündən hər yuxarı 2-ci mərtəbəyə qalxanda mən o bayrağı öpürəm. Çünki orada bir oğlan mənə dedi ki, katibə kimi işləyir orada. Dedi, ana bu bayrağa sevgim bu qədər nədəndir? Dedim, mənim oğlum o bayrağa bükülüb gəlib. Ona görə də mən o bayrağa bükülüb gəlib tabutu. Mən o bayrağa sənə deyərəm ki, canımı verərəm o bayraqdan ölkə. Necə ki, övladınız verdi. Olsun Allaha, mən bu sözü dedim. Dedi, ana, gəldi əllərimdən öpdü. Dedi, ana, sənin qarşında başa erəm. Həqiqətən mən bilmirdim sənin şəhid anası olmağı. Dedim, mən yenə də deyirəm, yolda da görəndə. Adicə bir qəlpəsin də görəndə mən o bayrağa çox böyük hörmət edirəm. Əgər imkanım olsa, bayraq dəmirdən düzələr, əyilməz, cırılmaz, solmaz. Bax, elə xahiş eləyərdim prezidentimizdən. Bayraq dəmirdən olsun, qayadan olsun, nədən olsunsa bayraq cırılmasın. Bayraq solmasın. Amma dalğalanmalıdır. Qoy dalğalansın, qoy dalğalansın. Elə bir şey olsun. Amma qədrin bilin. Gənclərimiz, zamanlarımız, şəhid anamızın xahişi yerinə yetirir. Körpələrimizə. Həqiqətə vətənbərbər böyük yer indiki gənclərimiz, körpələrimiz. Hansın dindirsin,
vətən haqqında şeiri deyir, şəhidlər haqqında şeiri deyir. Bax, sağ olsun belə müəllim kollektivlərin, belə xalqımızı, indiki gənclərimiz vətənpərvər böyüyür. Vətənpərvər inkişaf edirlər. Allah qorusun, Allah başda prezidentimiz, Cənab İlham Əliyev olmaqla bütün soldatlarımıza can sağlığı versin, qazilərimizə şəfa versin. Şəhid olan balalarımızın məkanı cənnət olsun. Sonda da bu sözü deyirəm. Allah sizi kimə? Vətənpərvər jurnalistlərimizə can sağlığı versin ki, şəhidlərimizi unutmağa qoymasın. Var olana. Çox sağ olun, çox təşəkkür edirəm. Gələn ayaqlarınız var olsun. Sağ olun, siz iş vaxtı. Şəhid qardaşımızın və döyüşçülərimizin sığınacağı olub bura. Anoz qurban bal, anoz qurban bal. Anoz qurban bal. Allah bıtara can bal. Can, anoz. Bunlar hamısı olsun, her yerde olsun bunlar. Bunlar unutulmasın hiç vaxt. Çünkü bana Allah sizlere değmesin. Siz ne kadar salamat olsun, ne kadar ki Allah size can sağlığı versin. Biz analar gerek sizin yanınızda. Siz var olun ki bunlar yaşasın. Sağ olun. Var olun sağ ki bunlar evet, unutulmasın. Size göre bunlar unutulmasın. Ramık'ın ölmeyen anası. Yesir olan anası, öyde oturmayan anası kurban olsun size. Kaptan Aduza kurban, leytenant Aduza kurban. Kaş asker olaydı, ben de salamat olaydım. Bir mədəni insanı bir zabit mədəniyyət denen bir şey var da. Oğlu da toçunu özü de toçunu. İzleyirəm ben, izleyirəm. Oğlu da toçunu özü de. Ağası yedir, həqi. Qanacağına mərifətinə hep şey ad koydular. Qanacaq ad başka şeydir. Ramik bir filosof idi. Mənim görə özüm oğlum olduğu üçün demirəm. Ramik bir dünya, elə ki, puxtələşmiş bir balıydı. Ramik vətənimə, canadına, aniyə, bacıya çox bağlı bir evlad idi. Ağam oğlan Ramikdən sonra elə bir belə qırılır. Ramikin ilinə gələndə ağam oğlan her biriyle danışır onların. Deyir mama, geldi ki mama bunları filandı, bunları deyirəm bana oğların hamısına. Ramik'in ölmeyen anası kurban. Ramik'in anası kurban, onların her birine. Olarmayan hamısı balalarım. Sizi kimi balaları kazanmışıq biz özümüze. Allah sizleri var edersin. Sizleri yaşayın. Siz sağ olun ki biz bura gelene bizi karşılayabilir. Allah sizi korusun. Ben bir derem olanısın. Həqiqətən Adqanış oğlu, Adqan qardaşımız oğlu, yoldaşımız oğlu. Onun haqqında bu briqada heç kim deməsi söhbət şəhid olub, zabitəm yenə deyirəm ha. Adqan mən başqa şeydir. Öz mədəniyyətinə, qanacağına, hörmətinə. O həmişə yadda qalıb. Mənim xidmət münasibətim olmayıb. Sadəcə həmişə bir-birini görəndə gəl mərdəsində mən nə mərdəsən ki, zabit yoldaşlarını. İnsan qanunda olmalıdır, o söhbət olmalıdır ki, gəl yer tutmalıdır. O uşaqdan vardı o. Yani mərzəli şeydə mən lazım deyə də mərzəli mən. Sən zabit, mən zabit. Savaşın münasibətimiz yoxdur. Sadəcə mən kombatın dərəcəsidir. Gəldi mərzəli şeydə cavab qapıda nə mənə ayıbdır, gəl bura. Yox, o bilirsən, onun bir xarakteri vardı ki, o deyirdi, aniyə hörmət, atiyə hörmət, bacıya qardaşa, millətə hörmət, qanla gendən gərək. Gərək qanunda olur. O deməklə deyir. Şəhid qardaşlarımız Pərviz, Ramik, şəhid olduğu yerdə. Ruhlarının şəhid olduğu yerdən torpaq götürür anamız. Öləndə gözümə qoysunlar, bala torpaq. Ömür sözlərim olmadı.
Ramik hala la. Allah cami şehitlerimize rahmet eylesin. Şehidimizin anasını haşiyle burada düştük. Anamız şehitleri ziyaret edir. Allah cami şehitlere rahmet eylesin. Bu bizim Ağzabədi rayonunun ana Minaxorlu kəndinin şəhidləridir. Mükəmməli cənnət olsun. Allah yerlərin behişt eləsin. Ailələrinə Allah səbir versin, dözüm versin. Mən də baş leytinat, qərargah rəisi, Ramiq Mikaylovun anası Gülgəz Mikaylova Şamaxı şəhərinin şəhididir, Oğuzlu kəndində. Nə deyərəm? Gurur verici bir ad taşıyırlar. Gurur verici bir adın sahibi yok, anaları yok. Ben fəxr eləyirəm şəhidlərimizlə. Allah məkanların cənnət eləsin. Allah onların ruhlarını şad eləsin. Ailələrinə səbir versin, dözüm versin ki, bu şərəfli adı axıra qədər daşıya bilək. Çox təşəkkür eləyirəm. Sizlərə çox təşəkkür edirəm. Sağ olun, borcunu başına. Allah sizi var eləsin. Sağ olun. Çox təşəkkür edirəm. Sağ olun, başına edirəm. Yox, mən təşəkkür edirəm. Yanındasınız. Mən təşəkkür edirəm. Siz sağ olun ki, biz analar belə bir şəhidləri tanıyaq. Çox sevindim bura gəlməyimə görə. Məkanı cənnət olsun. Nur üzlü balalarımız. Bismillahirrahmanirrahim. Allahu nehed, Allahu semed. Ben yelitkelem, ben yelitkelem, ben yelitkelem. Allah'ım, ben söyleyeyim, Muhammed'in ve alime. Mekanın cennet olsun. Nur üzlü balalarımız, nur üzlü şehitlerimiz. Allah ailemize sevin, özür, güç, kuvvet versin. Mekanın cennet olsun. O fəxrilesin, sen kim atası var? Sen fəxrilə ki, dayanat kimi oğlu var. Can başına dönüm, ayağına sağ ol. Allah mekanın cennet eylesin. Allah sen torpağın kadar sana kadar o oğluna ömür versin. Çünkü ona göre derim ki o bütün şehit analarının yanındadır. Orcunların başında. Qəbrin nuruna dursun. Əziz şairimiz, əziz atamız. Allah məkanı cənnət eləsin. Çox adamların ölümdən qurtarmışsınız. Allah sizin mekanınızı cərəl. Bir 10 dənə, 15 dənə bir qeyrətli, şərəfli həkimlərimiz olsaydı, bəlkə də o qədər şəhidimiz olmazdı. Allah mekanın uca eləsin. Qəbirləri nurla dolsun. Nur üzlü balalarımız, nur üzlü şəhidlərimiz. Allah ailəyizə səbir, dözüm versin. Mekanımız cənnət olsun. Mən də yenə də deyirəm, belə bir həkimlərimiz, onda nə olsaydı bu balamız kimi, bəlkə də bu qədər şəhidimiz olmaz. O ancaq ömrü boyu, o bəzi nə bilim, o həkim adını daşıyıb, həkimliyə layiq olmayan oğlanlar onun yanında aciz qalırlar, sözləyə bilmirlər. Mən elə həkimlərə deyirəm ki, heç olmasa o and içəndə elə and üçün ki, əməliyizlə sözüyüz eyni olsun. Sağ olun. Allah mekanın cennet eylesin. Allah sizleri korusun canım benim. Çok sağ ol, teşekkür ediyorum.